Salam əziz dostlar, canlı yayımız başlayır. Babat debatdasınız. Mən Kamran Əsənli. Proqramımız başlayanda ənənəvi müraciətimizi bilirsiniz. Like şərhisini tıklayın ki, daha çox insan bizi eşitsin. Kanalımıza abunəsiz baxmayın. Abunə olun, bir nəfər 10 nəfəri dəvət eləyəcək. Bunların hamısını məndən daha yaxşı bilirsiniz. Kommentlərdə fikirlərinizi yazın ki, 6 sözdən artıq olsun və proqramımız gec başladığına görə mən sizdən üzr istəyirəm. Elçin bəy bu gün bizim qonağımız, Elçin Alaoğlu jurnalist. Elçin bəy, xoş gördük sizi. Sizdən də üzr istəyirəm. Bu trafik bilirsiniz, şəhər dayanıb və ona görə də bir proqramımız bir neçə dəqiqə gec başladı. Xoş gördük sizi Elçin bəy. Xoş gününüz olsun. Salamlayıram sizi. Təşəkkür edirəm. Bax dəyərli bizim proqramımıza qoşulduğunuza görə. Gəlin biz Elçin bəy elə son xəbərlərdən başlayaq və o bölgəni siz hamımızdan daha yaxşı bildiyinizə görə hər halda müsahibələrdə bu müəyyən olunub. İsrail ordusu Qəzzadan çıxıb və Rafah, deyəsən şəhərindən düz deyirəm də Rafah şəhərinə deyəsən. Elan edilib ki, anons edilib ki, o şəhərə hücum olacaq, amma mən bilincə eşidirəm ki, belə bir şey ki, yəni hücum barəsində anons verilsə, amma hər halda verilib, dövlət tərəfindən verilib. Bu nə deməkdir? İsrail ordusunun məğlubiyyətidirmi? İsrail Hamasın önündə geri verirmi? Yoxsa bunu başqa cür şərh eləyə bilər sizə? Təşəkkür edirəm sualınıza görə. Əslində, Qəzza bölgəsində aparılan hərbi əməliyyatların bu qədər davam etməsi İsrailin ordusunun yox, dövlətinin məğlubiyyətidir. İsrail tarixi boyu 1948-ci ildə Golda Meir İsrail dövlətinin yaradılmasında rəhbəri edəndən sonra İsrail belə rüsvayçı və təcrüb edilmiş bir vəziyyətə düşməmişdi. Bunun da yeganə günahkarı İsrailin Əbdürrahman Vəzirevi olan Binyamin Netanyahu Yahudi Bibidir. Bibi kresloya sanki lehimlənib, pərçimlənib, kreslodan qopmaq istəmir, səhvi səhv dalınca edir və İsrail xalqı ilə yahudiləri fəlakətlərə sürüklüyür. Rüsvayçılıq o həddə çatıb ki, World Central Kitchen adlı humanitar təşkilatın 7 əməkdaşı bilərəkdən, qəsdən öldürüldü İsrail ordusu tərəfindən və baxmayaraq ki, olan avtomobillərin üzərində yazılmışdı ki, humanitar təşkilatdı. Amma kimə deyirsən, İsrail ordusu bunu etiraf etmədi. Bu da, yenə deyirəm, İsrail tarixində ilk dəfədir ki, iki böyük problem yaşanır. Birinci problem, İsrailin ən yaxın müttəfiqi olan ABŞ, hansı ki, ABŞ-ın dövlət təhlükəsinin doktrinasında İsrail NATO üzvü olmayan ən yaxın müttəfiq ölkə sayılır. Yəni, bizim tamaşaçılar da xahiş edirəm bilsinlər ki, Amerika Birləşmiş Ştatlarında prezidentlərin kim olmasından, nümayəndələr palatasında və senatda kimlərin üstünlük təşkil etməsindən asılı olmayaraq, ABŞ İsrailə yardım etmək məcburiyyətindədir qanunverici olaraq. Amma indi ABŞ İsrailə qarşı çıxış edir. Həm Donald Trump prezidentiyə namizəd, həm də Joseph Biden, mövcud prezident. Hətta respublikaçılardır. Deməli, Trump da bu mövqeyi göstərir. Bu da çox qeyri-adi bir şeydir. Sardı. Michael Johnson senatdakı speaker, ümumiyyətlə qərbdə İsrailə qarşı bir mövqe var. İsrail dünya ictimaiyyət fikrini, ictimai fikrini, media, xüsusilə mass media, xüsusilə sosial şəbəkələrdə bütünlüklə məğlubiyyətə uğrub. Çünki nəyisə artıq sübut eləyə bilmir. Yəni, yalan-yalan dalınca, yalan-yalan dalınca və bu yalanlar da artıq insanların səbrini tükədir. Qəzzadan İsrail çıxmayacaq. İsrail ordusunun Qəzzadan çıxması barəsində yayılan xəbərlər yalandır, özü də ağ yalandır. Niyə? Qəzza bölgəsində İsrail bu dəqiqə süni intellektdən istifadə edərək Lavanda adlı bir proqramdır. 37 min fələstinlini öldürülməsi dırnaq içində məsləhət bilinən hərbi hədəf seçib. Və bu zaman 37 min fələstinlinin öldürülməsini Hamas üzvləri kimi təxminən 100-120 min dinc insan həlak ola bilər və indiyə qədər də həlak olub. Bunu dəfələrlə İsrailin nəzərinə çatdırıblar, amma İsrail bunu danır. Məsələ burasındadır ki, Netanyahu Qəzzadan əgər ordunu çıxararsa, bu tək İsrail ordusunun məğlubiyyəti yox. İsrail dövlətinin özünün perspektivlərini kölgə altına alacaq bir məsələdir. Yəni, Qəzzadakı əməliyyatları artıq heç nə ilə haq qazandırmaq olmur. Çünki burada məsələ nədən ibarət? Netanyahu Qəzzadakı strategiyasını dəyişə bilmir. O hələ də inadla müqavimət göstərir. Amma indi artıq geri çəkilməyə müəyyən mənada başlayıb. Yəni Qəzzadan yox, mövqələrindən. Öz mövqələrindən.
Ama evet. Gazeteden çıkması bahanesinde Elçin Bey, yani çok ciddi böyle organlar, ümumiyyətlə resmi adamlar. Yalan, ben sizi emin ederim ki yalandır. Ordunun ben indi geleceğim o meselesi. Buyurun, buyurun. Birincisi, İsrail Gazze'ye humanitar yardımları artırıb. Gazze bölgesinin şimalında Eret nəzarət buraxılış məntəqəsini ərzaq, Fələstinlilərə ərzaq çatdırılması üçün açıb. Ondan başqa Aşdod, İsrail'in Aşdod limanından dəniz daşımaları vasitəsilə Gazze bölgesine humanitar yardımlar aparılır. Bundan başqa İordaniyadan deməli Gazze bölgesine daşınan yüklər artırılıb. İndi mən soruşuram. Benjamin Netanyahu'ya ne mani olurdu ki bunu elə ilk günden eləyəydi? Axı İsrail ordusunun hədəfi dinc insanlar değildi ama biz ne gördük? Biz gördük ki İsrail hökumətində olan nazirlər, mən ağır ve sert sözler işletmək istəmirəm. Bu nazirlər İsrail telekanallarına, İsrail medyasına, dünya medyasına verdikleri müsahibələrdə onlardan biri demişdi ki Qəzzəyə hətta bir putulka şüşə də verməyəcək. Digər deputat və eyni zamanda nazir bildir, ikisi de demişdi bu sözü. Çünki bir partiyanın üzvləri idilər. Otsma Yehudit, ultra radikal sağ partiya var orada, Otsma Yehudit. Otsma Yehudit'in üzvləri de, onlar ikisi de bildirmişler ki, Ramazan aydı. Gəlin elə Fələstinləri Qəzzədən orucudular, biraz yorğundular oruc olduqlarına görə. Elə namaz qılandı öldürək. Yani Benjamin Netanyahu ne derecede ağlını itirib ki, illüziyalar aleminde yaşayır ki, milli təhlükəsizlik naziri, ultrasağ ortodoks Ben-Gvir'i istifaya göndermir. Niye? Axı bu Ben-Gvir bütün Qəzzada ərəblər öldürülməlidir və yaxud da Qəzzadan çıxarılmalıdır, deyirdi. Qəzzanı acından ölməyə məhkum etməyə qabağına məqsəd qoymuşdu. İndi İsrail artıq geri çəkilir. Deməli, dünəndən etibarən İsrail razılıq verib ki, bilirsiniz ki, danışıqlar getdi aprelin 7-sindən bu yana, Qətər və ABŞ israrla bildirirlər ki, İsrail Qəzzədən çıxmalıdır, Rəfaha hərbi əməliyyatlar olunmamalıdır. Amma İsrail dünənlər saat 11-də razılıq verib ki, Qəzzə bölgəsinin şimalında müvəqqəti ateşkəs zamanı 2000 nəfər fələstinli çıxsın, əsasən qadınlar və uşaqlar. Bu o deməkdir ki, Fələstinin şimalı təxminən 60 min Fələstinli qayıda biləcək, yəni Qəzzanın şimalı. 2,1 milyon insan bu dəqiqə ev eşiyinə didərgin düşüb. 60 min heç nədir. Lakin yenə də Benjamin Netanyahu'nun siyasi marazmı o həddə çatıb ki, İsrail hökumətinin qəbul etdiyi qərara görə Qəzza bölgəsinə yalnız 18-50 yaşında olan kişilər, Fələstinli kişilər qayıda bilməz. Bu bilirsiniz, bu artıq irkçilikdir. Bu, Cənubi Afrika Respublikasında olan apartheid rejiminin eybəcər bir şeyidir, görüntüsüdür. Qahirədə dediyim kimi danışıqlar getdi. Amerika Mərkəzi Kəşfiyyatı arasında... Peki, bəyəmə o çıxışına üzr istəyirəm. Onlar qeyd edirlər ki, həmən 18-50 yaş arasında olan kişilərin arasında terrorçular təzdən qayda bilərlər şimala. Əzizim, iki gözüm. Hər birimizin evində mətbəx var. Məsələn, mənim gəzdiyim ölkələr arasında Seulda, Cənubi Koreyada adətən yeni inşa edilmiş mənzillərdə mətbəx olur. Çünki Koreyada küçədə yemək, evdə yemək pişirməkdən daha ucuz başa gəlir. Birləşmiş Ştatlarda da var belə. Parisdə də belədir əksər mənzillərdə. Mətbəx yoxdur. Amma bizim evimizdə mətbəx var, mətbəxdə də bıçaq var. O demək deyil ki, biz qatilik. Əgər 1000 nəfərin içindən bir cinayətkar varsa, bunun hamını öldürmək lazımdır. Yox, əgər İsrail baş naziri Benjamin Netanyahu bunu deyirsə, onda o tanrıdır. Sadom və Hamorranı əvəzinə Qəzzanı, necə tanrı Sadom və Hamorranı Lut qövmü deyərək o şəhərləri yandırmışdı, məhv etmişdi. Onda Netanyahu tanrılıq iddiasına düşüb. Nəysə, deməli, Qahirədə Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru William Burns qatıldı, sonra Qətərin rəhbəri Əmir Məhəmməd Əltani qatıldı və Misir tərəfdən də Abbas Kamal, Misir Kəşfiyyatının rəhbəri qatıldı. Həması isə həmən danışıqlarda İsrailin güya öldürdüyü, deməli, Zəddin Əl-Qəssam briqadalarının rəhbəri və Həmasın hərbi qanadının rəhbəri Yahya Sinvarın ölməyib, sağdır. Bunu da deyim sizə. O Bernard Shaw demişdi, mənim haqqımda o qədər ölüm xəbərləri yayılıb ki, artıq ölməyimə də utanıram. Ölümüm haqqında yayılan xəbərlər həddindən artıq şişirdilib. Bəli. Yahya Sinvarın müavini Xəlil Əl-Həyə
orada danışıqlar apardı. Həmasın bu dəqiqə mövqələri çox möhkəmdir. Tək Fələstində yox. Həmas bu dəqiqə həm Fələstinlərin yox, bütün Ərəb dünyasının ideoloji lideridir. Çünki İsrail ideoloji, media, siyasi savaşda Həmas udub artıq, məğlub edib. Həmas indi deyir, bizim bir şərtimiz var. Çaxal, yəni İsrail ordusu qeyd şərtsiz Qəzzadan tam çıxmalıdır, atışmalar tam dayandırmalıdır. Və Həmasın da bu təklifini, tələbini daha doğrusu, ABŞ və Qətər dəstəkləyir. İndi İsrail nə edəcək? Girovlar azad edilməyib. 130-dan artıq girov var Həmasın əlində. 127 nəfərdir. Həmən, özür istəyirəm, həmən o 7-si oktyabr terror aktı vaxtı Həmas onları həbs edir. Həmən girovlardır məncə, doğru mu? Bəli, tək onlar deyil, çoxdur orada. Yox, 130, əsas 130 girov, həmən oradan götürülən girovların söhbəti gedir. 127 nəfərin 14 nəfəri İsrail Çaxal ordusunun hərbiçiləridir. 11 nəfər intendant və infanteriya xidmətidir. Və çoxdur yəni, bu o qədər də önəmli deyil onlar kimdir. Dəqiq, bu qadınlar da var, uşaqlar da var orada. Yox, önəmli olduğu ha vaxt götürdükləridir. Yəni, həmən 7 oktyabrda o terror aktı zamanı götürülən girovlardır. 8 oktyabrda götürülən girovlar. 8 oktyabrda da götürülür. Bəzi kibutlarda 8 oktyabrda götürülür. Dediyim o deyil. Baxın, Qəzzanın mərkəzi və canıbı bütünlüklə Həmasın nəzarətindədir. Qəzzanın şimalı isə İsrailin güya dırnaq içində azad etdiyi, yəni işğal etdiyi ərazinin üstü İsrailin əlindədir. Altı isə bütünlüklə Həmasın əlindədir tunellər. Ondan başqa, İranla Hizbullah hər an İsrailə minlərlə raket və dron yönəldə bilər. Bu çox real təhlükədir. Ondan başqa, dünən və bugün məğlub olmuş deyilən Həmas artıq İsrailin Zderot və Aşkelon şəhərlərini yenidən atəşə tutmağa başlayıb. İsrailin Mossad kəşfiyyat xidmətinin rəhbəri David Barnea, mənim onun çox böyük hörmətim var. Mossadın rəhbəri Kair danışıqlarında nə deyib, onu ora göndərəndə o Benjamin Netanyahu-ya qayıdıb deyib ki, mən orada nə deyim, nədən danışım? Çünki İsrail çıxılmaz vəziyyətdir. Nəyi müzakirə edəcək, nə edəcək? Yəni, Yahudilər bu dəqiqə deyirlər ki, Tanrı da İsraildən üz döndərib. Biz bilirsiniz, bizim ümumiyyətlə baş verən hadisələrə münasibətimizdə çox qəribə bir yanaşma tərzi var. Mən illər əvvəl Amsterdamda olanda o məşhur Holland tarixçisi və kulturoloqu Johan Heizinga'nın mənim sonradan ən sevdiyim kitablardan birinə çevrildi. Homo Ludens əsərini oxudum. Oynayan insan. Oynayan insan. Bu arada Heizinga oyunun nə olduğunu araşdırmışdı. İnsan kültüründə, insan həyatında. Yəni spell, Hollandlar deyir buna, oyun. Bilirsiniz, insanla heyvan arasında, oyunlar arasında fərq var. İnsan oyun oynayan. Gizlan paç, nə bilim, futbol, nəsə gülümsüyür, gülür, sevinir. Heyvanlar isə oyunu oynayanda gülmürlər. Heyvanlar üçün oyun... Heyvanlar ümumiyyətlə gülmürlər, Elçin Bey. Yox, gülənlər heyvanlarda... nə ayı gülür, nə çakkal gülür, nə də... Dopamin fermenti var və onların gülüşləri olur, amma mimik təzahürləri olmadığına görə biz deyirik... Ürəklərində gülürlər, yəni biz hiss edəm. Hə, demək o. Bilirsiniz, qədim Yunanlar oyuna ümumiyyətlə, uşaqların oyunmasına paydia deyirdilər. Biraz yeniyetmələrin oyuna aturma, yəni mənasızlıq deyirdilər. Böyüklərin oyununa agon, yarış deyirdilər. Agon yarış deməkdir. Agoniyada yarışı uduzmaq mənası deyir. Bax, bu Yunan, mən indi bunu niyə deyirəm, gələcəm o məsələyə. Hə, lütfen, qayıdın təmən bizim mövzumuza, çünki biraz... Tarixi ekskursların bir bazı tamaşaçılarımız. Buyurun. Yo, Sanskritdə isə, mən indi deyirəm, bu göz siyasətin kökündə dayanan məsələlərdir. Buyurun, eşidirik sizi. Sanskritdə isə uşaqlarla heyvanların oyuna kridate deyirlər. Yeniyetmələrin oyunda eyni zamanda deməli, fala baxmağa diviate deyirlər. Böyüklərin oyunu ələ salmaq, lağ eləmək tandeh deyirlər. Biz bunların hamısını bu dəqiqə dünya siyasətində xüsusilə Azərbaycana münasibətdir və Azərbaycanın
Azərbaycanlıların bir çox proseslərə münasibətində bunu görürük. Refleksiyamız var bizim. Şükür Allah, indi siyasətçilərimiz, siyasi analitiklərimiz, şərhçilərimiz həddindən artıq çoxdur. Amma mən şərhçi deyiləm, mən adi bir insanam və çox sağ olun ki, dəvət elədiniz. Mən bir adi bir insanım. Biz təşəkkürlük edirik gəldiyinizə görə. Orta statistik bir insan kimi, Akakiyeviç kimi hesab edildi. Mən demək istəyərdim ki, biz refleks edirik. Hansısa saytı oxumaq, hansısa məlumatı dinləmək insana siyasi analiz imkanı verir. Siyasi analiz bilmək üçün riyaziyyatı bilmək lazım, psixologiyanı bilmək lazım. Ən əsası analiz etdiyin ölkənin, yaşayan qövmin dilini bilmək lazım. Məsələn, Ukraynadan danışan adam Ukrayna dilini bilmirsə, onun analizi bizim çimərlik aşıqlarının sənətkarlığına bənzəyir. Ancaq bayatı Şiraz üstündə gedə bilər. Yəni, mən məntiqlə başa düşdüm ki, əgər siz Paris Komunasından danışırsınızsa və Napoleonun döyüşlərindən danışırsınızsa, mən fransız dilini bilməlisiniz. Yox, Paris Komunasından danışırımsa, Paris Komunasından Napoleon döyüşləri tamam ayrı-ayrı şeydir. Fransanın tarixidir və Fransanın müharibələri. Paris tamamilə doğru. Paris Komunasından danışıramsa, mən əvvəl bilməliyəm ki, komuna nə deməkdir? İkincisi ki, Salyanın yanında yerləşir, yoxsa Riyadajaneyr onun yanındadır, bunu bilməliyəm. Napoleonun döyüşləri... Yox, komuna bir yerdə öyrək harlısı yerləşir, təbii ki. Elçin bəy, təbii ki, bu əla müzakirələrdir, mən çox xoşlayım bilən müzakirələr. Gəlin mövzumuza qayıdaq və o məqamda. Bax, bugün indi siz qeyd elədiniz ki, İsrailin ordusu şimaldan, yəni Qazdan şimalına çıxmayıb. Siz bunu İsrailin, bütün dünya mətbu orqanları bunu söyləyir, rəsmilər də İsraildə onu söyləyir ki, biz çıxmışıq və Rafahiyyəyə hücuma keçəcəyik, amma siz qeyd edirsiniz ki, və sizin də fikrinizə, biz o kompetent fikrinizə çox böyük hörmətimiz var. Ya, üzr istəyirəm, bu sualımı formalaşdırım sonra. Deməli, şimaldan çıxmayıblar. Demək ki, şimaldan çıxmayıblarsa Rafahiyyəyə hücum olmayacaq. Sizcə, o Rafahiyyəyə hücum olacaqsa, o nə nəticə verə bilər və şimalda qalacaqsa İsrail ordusu bundan sonraki proseslər hara apara bilər? Dediyim kimi, İsrail ordusu Qəzzadan çıxarılmayıb. Çıxarıla da bilməz. Qəzzanın şimalından, bəli, oradadır. Qəzza, İsrail ordusunun çıxalın hərbi planlaşdırılmasında Qəzza bir konglomerasiya kimi gedir. Müxtəlif, orada şəhər bitir, şəhər başlayır. Yəni, orada boş sahələr hədsiz dərəcədə azdır. Yalnız sahildədir. Qəzza bölgəsindən İsrail ordusunun çıxarılması, ingilislər evacuation deyirlər də, buna evacuation-a mümkün deyil. Çünki bu İsrailin dediyim kimi ordunun yox, bütün İsrail dövlətinin məğlubiyyəti olacaq. Gürov azad olunmayıb, heç bir qarşıya qoyulan məqsəd əldə olunmayıb. Heç nə. Bax, bu aylarla aparılan müharibədə 10 minlərlə dinc insan həlak olub, öldürülüb də, qətlə etdirilib, amma Həmasın ordusunun vur tut 14 faiz şəxsiyyətinin zərərsizləşdirilib terrorçuların. Məsələ bundan gedir. Digər tərəfdən Rəfahiyyə bölgədir. 6 şəhər tipli qəsəbə, 2 şəhər və bir Rəfah şəhərindən ibarətdir. Oradan hücum, İsrail ora hücum etməyə hazırlaşır. Hər an hücum edə bilər. Lakin Rəfaha hücum olan kimi avtomatik olaraq Livandan Hizbullah başlayacaq İsraili vurmağa. Bu İsrailin şimalından. İsrailin orada məncə 100 minlik ordusu idi formulası. Bu baş verərsə, bax gəlin bunu belə müzakirə edək. Tutaq ki, İsrail ordusu bu yaxınlarda 3-4 gündən sonra Rəfahiyyə hücuma keçdi. Tutaq ki. Çünki həm də elan edib. Netanyahu'nun özü elan edib bunu və digərləri də rəsmi elan ediblər. Bu məqamda da şimaldan Hizbullah İsrailin üzərinə hücuma keçdi. Sizcə ABŞ həmən bu böyük müharibəyə Hizbullahla qarşı durmaya da İsrailə loyal dayanacaq, yoxsa sadəcə kənardan dayanıb o seyirci kimi olacaq? ABŞ qanunverici olaraq seyirci qala bilməz. Bayaq dediyim kimi qanunverici olaraq, qanunla İsrailə yardım etməlidir. Yahudi diasporunu və xüsusilə də Yahudi kokusunu unutmayaq Birləşmiş Ştatlarda. Unutmayaq ki, Birləşmiş Ştatların rəhbərlərinin arasında bu dəqiqə xeyli Yahudi var. Və onu da unutmayaq ki, məsələ odur ki, söhbət Yahudilikdən getmir. Söhbət İsrail, ABŞ-ın yaxın şərqdəki yeganə stabil müttəfiqi. İsrailə nəsə olarsa, ABŞ-ın bütün indiyə kimi 10 illər ərzində qurduğu konstruksiya darmadağın olacaq. Digər tərəfdən, Hizbullah İsrailə geniş miqyaslı hücum etməyəcək yaxın vaxtlarda. Bu hücum Livanın canıbında vakxanali və xaosu səbəb olacaq. Çünki
Livan'da bu dəqiqə çox qarışıq və çox təhlükəli proseslər gedir. Hizbullahın Livan'da, Hizbullah böyük bir konglomerat, imperiyadır. İran artıq ikili oyun oynamağa başlayıb. Hizbullah İranla müstəqil olduğuna görə müəyyən mənada. İrandan istifadə, İran fikirləşir ki, Hizbullahdan istifadə edir, amma əslində Hizbullah İrandan istifadə edir. İran Livan'daki maranitlər silahlanmağa başladılar 3 aydır. Druzlar silahlanmağa başladılar. Livan ordusu sürətlə Fransa tərəfindən silahlandırılır. Çox böyük sürətlə. Fransa tərəfindən. Bəli, Fransa tərəfindən. Və eyni bütün bunların artıq tarixin qatına qovuşmuş, artıq gücünü itirmiş sayılan Livan şiələrinin əsl, ən qüdrətli vaxtı ilə böyük təşkilat olan AMAL hərəkatı yenidən dirilir. Xatirinizdədirsə, Fələstin Azadlıq Təşkilatı Beyrutu qoyub çıxanda AMAL Beyrutu ələ keçirmişdi və İsrail ordusuna qarşı döyüşür. İndi AMAL təşkil olunub və eyni zamanda bütün bunlarla yanaşı İran Hizbullahı əlində saxlamaq üçün, nəzarətini itirməmək üçün Siyabiyun adlı bir yeni bir təşkilat yaradır İvanda. Və bu Hizbullah indi başlayarsa arxadan vurulacaq. Amal onu vuracaq, Druzlar vuracaq, Maranitlər vuracaqlar. Onlara Marinet de deyirlər fransızlar. Çünki çox üzr istəyirəm. Siz deyirsiniz ki, Amal indi İran silahlandırır və İranın proksisini çevirir. Amma Hizbullah da İranın proksisidir. Yəni iki İranın proksisi bir-birinə qarşı mı vuruşacaq? Bəli, bəli, tamamilə düzdür. Məsələn, Yəməndə çoxları düşünür ki, İranın yeganə proksisi Ənsarullahdır. Və Husilər deyirik də, biz Zübeydin Əl-Husinin üç oğlunun arasında olandır. Amma elə deyil, Yəməndə Husilərə qarşı İran həmişə A planından bahəm, B planı, C planı və D planını hazırlayır bu dəqiqə. Və Amanın özündə şiələr silahlandırılır. Bəhreyn dışılar. Bəli, mən indi Livandakini soruşuram. Baxın, iki dediyiniz o proksi, biri ikisi də İranındır. Onlar bir-biri ilə vuruşacaqsa İranın bütün planları pozulacaq ki, ondan da İranın onlar bir-birinə vuruşmayacaqlar. Beyrut əgər Hizbullah'a qarşı hərbi əməliyyatlar başlayarsa, Hizbullah'a qarşı, Hizbullah İsrailə qarşı, İsrail Hizbullah'a qarşı hərbi əməliyyat başladı. Ən basit ssenariyə gəlirəm. Hesab edək ki, bu dəqiqə İsrail hərbi hava qüvvələri Hizbullah mövqelərini bombalayırlar. Hizbullah da əlindən gələn nə raket var atır İsrailə. Belə olan situasiyada Amalin yeni yaradılmış qrupları ki var, Cündül Ləşqəriyyə deyirlər olaraq. Bu Cündül Ləşqəriyyə və Cündül Ətbə Amaliyyə iki qruplaşma artıq yaradılıb. Bunlar Hizbullahın Beyrutda, Vifleyəmdə, xüsusilə Bəka Vadisində olan bazalarına dərhal hücum edəcəklər. Onda onlar İsrailə qulluq eləyəcəklər ki, Amal. İsrailin işini görəcəklər. Hizbullah həm İsrailə vuracaq, həm də arxadan da vuracaqsa. Deməli, İsraillə, onlar İsrailin proksisi olar. İranın yoxdur onda. Belə doğrudur. Suriyanı yada salın. Vaxtilə Əl-Qaida terror təşkilatının Suriyada onlarla qruplaşması vardı. Bir-birlərini didmirdilər onlar. Bəli, didirdilər, bəli, didirdilər. Ona razıyam. Elə İŞİD təşkilatının, ərəblər ona dəyiş deyib. Dəyiş özü Əl-Qaidadan qopmuş Əyvan Əl-Zəvahriyyədən qopmuş adamlardan ibarət deyil. Yəni 1400 ildə sünni şey deyib də bir-birini didirlər, onu da görürük. Amma mən bir şey başa düşə bilmirəm ki, əgər ikisi də İran tərəfindən yaradılmış qruplaşmazsa, bəs İsrailin məhz Hizbullahın vurduğu məqamda İranın öz yaratdığı qruplaşmada Hizbullahın vurursa, onu anlaya bilmirəm, məntiqi anlaya bilmirəm ki. Məntiqi sizə deyil. Buyurun, buyurun. İran heç vaxt istəmir ki, onun satellitlərindən biri ifrat dərəcədə güclənsin. Bunun acı təcrübəsini İran Həmasın təmsilində gördü. Həmas o qədər qüdrətləndi Qəzza bölgəsində ki, dövlət içində dövlət oldu. O əslində Hizbullahla hərbi konglomerat olmalıydı. Amma Həmas Hizbullahdan ayrıldı. Ləşkərin İzəddin Əl-Qəssam, biz ona İzəddin Əl-Qəssam dəstələri deyirik. Onu yaratdı və bütün Hizbullahla əlaqəsini kəsdi. Və Hizbullah da fikir verdinizsə, Qəzza nə qədər bombalandı, aktiv hərəkətə keçmədi. Məhz, deyirəm ki, Həmas da gözləyirdi 7 oktyabrda. Əgər iki tərəfdə hücuma keçsə, İsrailin vəziyyəti çox pis olacaqdı. Amma Hizbullah sakit deyəndə imkan verdi ki, İsrail özünə gəlsin. İraqa baxın. İraqın özündə Həşt-i Şəbi İranın yaratdığı, idarə etdiyi biri var. Amma Həşt-i Şəbini İran niyə yaratdı? Vaxtilə Cündül Mehdi ordusu vardı və Mehdi ordusu bütünlüklə İranın nəzarətində idi. Ayətullah Sistaninin ideoloji nəzarətində idi. Amma sonradan Ayətullah Sistani nəzarətdən çıxdı
İran həmən Mehdi ordusunu vurmaq, zəiflətmək üçün həşt şəbini yarattı. Həşt şəbi ilə Mehdi ordusu bir-birini qırırlar. İran parlamentində iflici, İraq üzr istəyirəm parlamentində ifliciliyiblər. Məsələ budur. Yəni İran heç vaxt bir dəstəyə, bir yaxud da qruplaşmaya ifrat yer vermir. Suriyaya baxın. Suriyanın özündə neçə İranın dəstəsi var? Birinci Fatimi Yunu yarattı. İkinci Abbasi Yun yarandı. Ve el üçüncü Kadir Yun dəstəsi var. Bu üç dəstə arasında qırğın gedir. Daha bir misal deyim size. İran vaxtıyla Hamas'a söz vermişdi ki, Gazze bölgesinde o 12 dənə kaptagon sexi açacaq ve bunun vasitesiyle Hamas öz maliyyə ihtiyaçlarını təmin edəcək. Təsəvvür olsun deyən hörmətli tamaşaçılara bildirim ki, dünyada bu saat kaptagon satışı artıq narko kartellerden Latin Amerikası, Mərkəzi Amerikası narko kartellerinə daha çox gəlir əldə etməyə imkan verir. Suriya sadəcə kaptagon satışından ildə orta hesabdan 20 milyard dollara yaxın xalis gəlir əldə edir. Buna da Maher Əsəd başçılıq edir. Suriya ordusunun 4. korpusunun komandanı Bəşər Əsədin qardaşı. Və kaptagon bu dəqiqə İraqda Həşt-i Şəbiyə 4 sex hədiyə elədi İran. Və bunun nəticəsində Həşt-i Şəbinin aylıq gəliri bu dəqiqə 54 milyon dollardır orta hesabla. 54-56 milyon dollar kaptagon satışından. Hamasa verməli, vermədi. Hizbullaha verdi. Hizbullahın bu dəqiqə mesela onlarda evvel AKM 74, hatta köhnü AKM 47'ler de vardı. Avtomatları değilsiniz ben. Bəli, bəli. Ama indi İngilizler ona assault rifle deyirler, hücum tüfəngi deyirlerdi. Ama indi onlarda AK-104, AK-103, en son silahlar, en son dronlar, en son texnologiyalar. Bu dəqiqə Hizbullah ordudur. Ordu ne demektir? Özünün rütbəsi var, orden medalları var, fəxri adları var, pensiyası var. Hətta Hizbullah öz əskərlərinə ev tikdirir, zabitlərinə ev tikdirir və şəhid olanların ailələrinə ömürlük müavinətlər də verir. Bu da bu pullar hardan gəlir Hizbullah? Yəni ki İrandan gəlir, başqa hardan gələ bilər ki? Yox, tək İrandan gəlir. İrandan gəlir. Kaptagon sexindən gəlir. İran parçala ve hökm sürsü o kadar Britaniyalılarının oturup durdu ki, ben çok yumuşak şekilde deyirəm de, o Britaniyalıların pambıqla baş kesme siyasetini İran götürdü, əxz elədi özünə. Mən size deyim ki, qədim Farsların da, Fars İmperiyasının da hələ İngiltere olmamışdı, heç Amerika'da yox idi. O parçala hökm sür, Əhəmənilərdən, Səsanilərdən gəlir. Məncə İngilizler onları öyrənirlər. Vəziyyət hətta o dərəcədə o aldatmağı bacarırdı ki, Farslar. Daradan gəlir. Xerxes Xerxes indi də yahudilər tərifləyirlər ki, çox yaxşı kişi idi. Allah onun canını, Allah ona rəhmət eləsin. Həyat yoldaşı Esfil, Esfil o Purim bayramı var. O Esfilin bilirsiniz də, o xanım nə böyük orada. Bəli, onlar o gənc tarixi hadisələrdir. Hər halda və indi bu dəqiqə Hizbullahla İran arasında müharibə. İran bu dəqiqə İsrailə zərbə endirməyə yer axtarır. Haranı vursun. İsrailin özünə raket zərbə endirmək, İsraili müharibə elan etmək deməkdir. İran buna getməyəcək. Çünki yəni birbaşa İran İsrailə raket atmağından yenə də vaz keçəcək. Baxmayaraq ki, generallarını öldürüblər, baxmayaraq ki, onlara belə bir zərbə vurulub, o proksilərlə cavab verməyə çalışacaq. Mən belə başa düşürəm siz dediyinizi. Bəli. İran, bilirsiniz, kəşfiyyatlar arasında müharibələrdə bu saat qanunlar pozulub. Bilirsiniz, Miguel de Cervantes'in bir romanı, bir romanı var, Don Quixote La Mancha'lı. Bu onun kahramanı Alonso Cahena, altı bir başını itirmiş bir kişiydi. O deyirdi ki ben cangavarım. O necə cangavar oldu? Traktirin yani karvansaranın sahibi onun dalına təpik vurdu, başına da qapaz vurdu, qılınc, pastı qılıncını da alıp belinə vurdu dedi ki bəs o da dedi görürsüz məni cangavar diye. Bu gətirdi. Sonra bir uşağı döyən taciri uşağı əlindən aldı. Bu gedəndən sonra ölüncəyə qədər o uşağı döyür. Yadınızdadır. Elçin bəy, mən güman edirəm ki, bizim tamaşaçılarımız da Cervantes'i oxuyublar. Gəlin bütün o əsəri danışmayaq. Mən ona görə demirəm. Mən onu deyirəm ki, bizim yaxşı söz dediyimiz şeylər əslində pis saydığımız yaxşı olur. İranın sepahı hər gecə yatmıyor. Multik düzəldən sepah, hədəliyən sepah, ay belə eləyəcək, elə eləyəcək. Amma multiklə hədəliyirdi. Bizi də hədələdi ki, bəs Gürcistanın Tel Aviv şəhərinə, bir də Bakıya 20 dənə raket atacaq. 20 bunlarda sakral rəqəm. Niyə 20 mən hələ başa düşə bilmirəm? Niyə 15 yox, 25 yox?
Ve bunlar böyle başa düştüler, güya bizi korkutacaklar. Mollakrat hem de koca şiri kaldırır, kuyruğunu oyana bunu yiyir. O şiir de pudili okşun, bedbek bir pudildi. Ve başlayır yerlemeye, güya indi bu melefe başlar bizi korkuturlar. Ama özler de bilmeden bizim çok işimize yaradılar. Bak mevzudan mevzuya gidelim, tarihten danışmıram. Aprilin 5'inde bilirsiniz ki Avrupa'nın baş bilenleri Paşinyan'a dediler ki Nikol gel sana konfet vereceğiz. O Sevastopol'da zaten Krasnodar'da park manyaklar orada gel gör 50 sene ne verecek diyenler. Apardılar Brüksel'e bu yetimçeni dediler ki sana 100 az kala dedi 100 milyon var hatta milyarlar hatta Ermeniler o kadar ekstaza gelmişler ki kosmik değişiklikler olacak dediler Ermenistan'da. Ne oldu? Konfet verin. Konfetin kağıdını verdiler. Ve bu momentte, bu anda bizim vaziyetimiz bir kadar mürekkep idi. Çünkü Azerbaycan'da antikgarp meyilleri güclenmişti. Rusya'nın buradaki neleyinleri ve şapşapları olanlar da bayram edebilirler. Bak gördünüz büyük Rusya eşi biz hara Rusya hara. Biz bak gördünüz oturun yerimizde falan filan. Ve bu anda İran deyir ki Bakını vuracağım. Her şey ani değişti. Qərb anladı ki Azerbaycan İran'ın qabağında duran en büyük sertdir. Azerbaycanla bu cür davranmak olmaz. Anladılar bunu ki biz kimin karşında, neye karşı diyormuşuz. 30 yıl evvel bizi aldatan Qərb bu defa da aldatacaktı. Ama gördü ki biz aldanmağa aşina değilik. Ve bu bizim xeyrimize oldu. Ve Tehran özü de çaşıp kaldı. Çünkü Tehran ve Fransa arasında çok ciddi gizli sövdeleşmeler var Azerbaycan'dan bağlı. Çok məxfi sövdeleşmeler var. Ve bu anda Fransa'nın da oyunu pozuldu. Tehran'ın da oyunu pozuldu. Qərbin de oyunu pozuldu. Rusya'nın da oyunu pozuldu. Ve udan kim oldu biz? Niye? Çünkü bizim siyasetimiz şahsen ben ne Rusya'nın maraqları benim umurumda değil. Ne İran'ın marağı, ne Fransa'nın, ne bir başka ülkenin marağı. Benim marağım ancak Azerbaycan marağı. Eğer Azerbaycan'ın maraqlarına, Rusya'nın maraqları cevap verirse, lap yaxşı. İran'ın marağı cevap verirse, ondan da yaxşı. Benim maraqlandıran budur. Bak ona göre deyirim ki, ben ona göre Cervantes'de misal getirdim size ki, İran özünü ağıllı saydı, korkutacağım dedi ama netice yani bizim gözlemediğimiz takdirde yani bir küçeyle gittiğimiz yerde yerden bir tane Ekaterina Medici'nin bir kolyesini, brilliant kolyesini taptık. Elçin Bey, balaca bir replika. Siz dediğinizi çok doğru mənzərəni təsvir elədiyinizdə 1700'dən artıq insan baxır bizə və rica edir yıllardan ki 1700'də like olsun orada. Elçin Bey de mənim ricama qoşulur. Çünki daha çox insan bunu eşitsə, bunun ümumiyyətlə bütün ölkəmizə və xalqımıza Elçin Bey'in dediklərin diqqətlə dinləmək üçün bak, xeyri var like şərisində tıklamama. Tıklayırsınız və bir nəfər 10 nəfərin önünə çıxaracaq bizim proqramımızı. Elçin Bey, baxın. Demek ki siz dediğiniz hemen Fransa, İran, ümumiyyətlə İran'ın hakimiyyəti ilə Fransa'dan gelip yazılsa TR'nin üzerinde de France Air yazılmıştı, Khomeini. Bir de siz iki defa mənə düzəlik elədiniz, mən de size alaverdi deyirəm. Buyurun. Gəlib yox, göndərilib. Göndərilib, tamamilə bəsdir. Bəli, təyinatla göndərilir Fransa'dan ve gəlir Khomeini inir oturaqdan. Yani deyəm ki Fransa İran'dan həmişə. Ve orada da açık danışaq ki, hakimiyyətin değişilmesi Fransa'nın İngiltere'ye karşı rəqabətinin nəticəsiydi, tarixi rəqabətinin nəticəsiydi. Ve indi Fransa Ermənistanla birlikte danışmışdı ki, biz ayın 5-də görüşürük Brüssel'də, Blinken'de dəvət edəcəyik. Yəqin siz bayaq dediniz ki, Amerikanın yüksək vəzifədə olan insanların içində Yahudi var. Elə Blinken özü Yahudidir, milliyyətçi Yahudidir. Və ama o işe dəxli yoxdur. Sadəcə mən deyirəm ki, qeyd edirəm altından çəkilir. Yox, dəxli var, Yahudidir. Bəlkə də dəxli var, ola bilər ama hər halda bu məqam var. Dəxli var. Hə, olsun, dəxli var. Demək ki, bu məqamda Fransa nə fikirləşmişdi? Fransa fikirləşmişdi ki, əgər Ermənistana Blinkenin də razılığı ilə bir zamanet veriləcəksə, iqtisadi təhlükəsizlik zamaneti veriləcəksə, Rusya qazı bağlayacaq onu da Ermənistan üçün. Onu da biz Blinkini razı salarıq ki, İrandan qaz gəlsin Ermənistana, İrandan, ki gözü miqdarda olsa indi gəlir. Amma daha böyük miqdarda gəlsin, neft də gəlsin. Gələcəkdə isə Fransa nə fikirləşmişdi? Ermənistandan qaz, neft gəlib Gürcüstanın üzərindən, Qara dənizindən, Azərbaycan, Türkiyədə kənarda qalar, İngilislərin də boruları, BP filan da kənarda qalar və Avropaya çıxardarıq. Və Blinkinə deyərik ki, Rusiyaya vurmaq üçün ən yaxşı məqamdır, neftin qiyməti düşəcək, İran da qoy yavaş-yavaş bizimlə birlikdə olsun. Amma mən nə demək istəyirəm? Məhz İranın
Suriye'de olan sefirliğindeki İsrail'in vurduğu zerbe neticesinde ayın 5'indeki o görüş mənasız oldu. Çünkü artık Fransa İran'ın adını hiç çürte çekebilmezdi. Çünkü İran'a vurulan kimi oradaki generalları Rusya hakimiyeti saldı, BMT'de hakimiyeti saldı ve Rusya'nın İran'ın bir gardı olması ortalığa çıktı. Bundan sonra Blinken hiç çür Macron'a güzeşte gidebilmezdi. Ve sizin dediğinizlerinizi bir de tesliklendi ki çok analizinizin ben size neticesini sadece indi tamaşaçılarımıza çatdırım. İndi bütün bu siz, görüşün özü de İran'ın Rusya'nın da böyle hakimiyeti alması sizin dediğiniz gibi Azerbaycan'ın işine yaradı ve bizim siyasetimizin çok uğurlu məqamına gətirib çıxartdı. Buyurun, fikrinizi devam etdirin. Mən sadece böyle balaca bir istedim burada böyle o zərbəni qeyd eləmək için. Azərbaycanın xarici siyasəti ilə daxili siyasət arasında ciddi fərqlər var. Daxili siyasətimizdə problemlər çoxdur. Sadalamaq istəyirəm. Mən bu problemlərdən danışmıramsa, hamı mənə irad tutur ki, niyə danışmırsam? Əzizlər, sizə qurban. Bu problemləri məndən yaxşı heç birimiz bilə bilməzsiniz. Heç biriniz. Çünki mən sizə bir sirr açım. Mənim şəxsi avtomobil almağa imkanım var və ən bahalısını alaram. Amma mən almıram. Mən piyada gəzirəm Bakıda, metro ilə, avtobusla. Hamı da bilir bunu. Tanıyanlar məni bilir. Mən bütün günü cəmaətin içindəyəm. Və bütün o iqtisadi problemləri, sosial problemləri görürəm, bilirəm. Eyni zamanda Kəmran bəy, hamınızdan fərqli olaraq mən situasiyaya xaricdən baxıram çox vaxt. Orada oluram. Çürüyən imperializm. Bugün sabah dağılacaq Fransa'da yaşayıram və ne dağılır, ne bir şey olur. Fransa böyük imperiya. Biz nədənsə Fransanın Macron kimi qəbul edirik. Razıyam sizinlə, tamamilə razıyam. Macron deyil Fransa. Fransa, Fransa Macron çox şərəfsiz adamdır. Çox, mən özüm sosialistim. De Ségolène Royal'ın partiyasında sosialist olduğumu görür. Macron'la zindeyi zəhləm gedir. Və bir Fransa rezidenti kimi tənqid edirim, yaxşı edirim. Mənim vergimin hesabını fəaliyyət göstərən dəyyusdur. Və bu dəyyus Fransa hərbi... Eçim bəy, YouTube'da ya, xayiş edirəm, bir balaca yumuşaq belə epitetlə. Yo, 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 mən bunu mən deməmişim. Bunu Marie Le Pen deyib. Görün, ha, Le Pen deyib, ha, Le Pen'in sözünü deyirsiniz, bəli. Marie Le Pen'i məhkəməyə verir. Putin'in sağ əli olan, Putin'in Rusya demirəm də, женщина с пониженной социальной ответственностью. Yani Macron özünü elə qələmə verir ki, sanki bu ermənilərdən artıq ermənidir. Üstəlik Ukraynalılardan artıq Ukraynalıdır. Və deyir, mən Ukraynaya yardım edəcəm. Adam Fransa hərbi sənaye kompleksinə görə Avropada birinci yerdədir. Ukraynaya yardımlarda 15-ci yerdədir. Bu qədər saxtakarı olmaz. Azərbaycana gəldik deyəsə. Azərbaycanda demokratiya yoxdur. Azərbaycanda insan haqları pozulur. Azərbaycan erməniləri bölünür. Mən ona görə bizim sosial problemlərdən danışmıram ki, çox danışmıram. Mən biz elə bil evimizin ətrafında meşə yanır, get-get o yanğın bizə yaxınlaşır. Biz çalışıb o yanğının qarşısını almalıyıq. Sonra evdə baxmalıyıq, kim acdı, kimin corabı cırıqdı, kimin köynəyinin yaxasında düymə qopub. Ondan sonra deməliyəm Kəmran Həsənli bunu düz demədi, Kəmran Həsənli deməli, sən bunu düz deməli, okey. Xarici düşməni dəf edir. Amma bu dəqiqə bizim qarşımızda üç böyük imperiya var. İran, Fransa və Rus imperiyası. Mən həmişə deyirəm, Rusiyadan biz faydalanmalıyıq, Rusiyanın maraqlı. Münasibəti pozmamaq. Münasibəti pozmamaq o demək deyil ki, biz Rusun uşağı olmalıyıq. O demək deyil ki, biz nə bilim, Tacikistan olmalıyıq, Türkmənistan olmalıyıq. Yox, yox, avtokratiya və avtarkiya biz olmayacaq, olmayacaq. Bunu da etməyəcək. Rusiya bu dəqiqə açıq aşkar deyir ki, Ukraynada işimi bitirim, sonra Qazaxıstana girişəcəm. Bunu açıq deyir. Və Qazaxıstanda da artıq siyasətçilər, dövlət məmurları Rusiya deyirlər ki, yerini bil. Yəni, arpan artıq düşməsin. Rusiya avtoritar orta əsr rejimidir. Rusiya üçün insan anlayışı yoxdur. Jukovun bir sözü vardı ki, baba işi narajayıq. O proses hələ də gedir. Ve Rusya düşünür ki, bizi korkutur. Просто баба уже не рожает. Вот просто Жуков вах deyib onu. Başa düşmürlər ki, баба уже не рожает. Yox, o düşüncə qalıb. Düşüncə qalıb, bəli. Bilirsiniz, Azərbaycanlara qarşı bu dəqiqə güya nəs eləmək fikrindədir. Gürcüləri küçədə tutub incidirlər. Adam, gürcülər 16-cı əsrdən Rusiyada yaşayır. Və mənim bir dostum var. Bunun ulu babası Baqrationun əmsi oğludur.
Bagrationa da Rus çarı o vaxtları 16 kənd hədiyə eləmişdi. Və Qafqaza da rusları məhz gürcülər məktub yazıb, rəsmi. Yox, mən ərazini... Dəvət eləyiblər, bəli. Kənd, bu adam deyir ki, mən babamı verilmiş kənddə yaşayıram. Dürüst hmm. da, Moskvanın yarısı mənim babamındır. Ermənilər də yaşayıb Rusiyada, Vaqanka qəbristanlığı var, ermənilərin adından. Azərbaycanlarda Şamaxının səfirliyi orada olanda Rusiyada cəmisi iki səfirlik vardı. Reç Paspolitani, Litovskaya, Vilichkaya, Knyajstvo Litovskaya deyirdir. Bir de Şirvanskaya, Şirvanskaya'dan. Ganza deyirdir. Baltikada ticari birliği. Bir de Şamaxı şəfirliyi. Şamaxanskaya prikaz deyirdir. Şamaxanski prikaz. Məsələ buradadır ki, biz indi bizi 30 əvvəl biz bunların şirin sözlərinə aldandıq. Biz aldandıq ki, bu fani dünyada demokratiya var, haq var, ədalət var. Və sonra gördük ki, adam ətiyyə, qəssab, cinayətkar Robert Koçaryanlar, Serj Sarkisyanlar qərb tərəfindən tam dəstəklənir. Onların hansı biri demokrat idi? Onların hansı biri Gedelberg'in üstündə çıxış edirdi və yaxud da bu yaxasına qızıl gül taxmışdı? Yox, heç bir demokrat deyil. Üstəlik də Rusiyanın ora qoyduğu bir emisar idi. Bütün dünya qərb onu görürdü ki, bu Rusiyanın adamı. Siz çox yumuşaq şəkildə dediniz. Mən Samos haqqında deyilən sözü deyirəm, da efirdə demirəm. Onlar o Samos haqqında deyilən adamlar idilər. Və 30 il əvvəl Azərbaycanda hakimiyyətdə kim idi? Əbülfəz İlçi bəy. Qərbə ən çox inanan adam və qərb Azərbaycanı qərbsiz təsəvvür edə bilər. Azərbaycanın xəyanəti kim elədi? Qərb. Kim bizi aldatdı? Qərblə Rusiya əl-ələ verdilər, bizi işğala məruz qoydular. Bizim torpaqlarımızı ermənilər almadı. Qərblə Ruslar aldı bizim torpaqlarımızı. Qərblə Ruslar qoymadı biz ordu yaradaq. Yaradanda da içində intriqalar yaratdılar. Və bunu biz görmüşük də. Bunu mən, bax, Fələstinli dostlarıma da deyirəm, Yahudilərə də deyirəm, Ukraynalı dostlarıma da deyirəm. Hamısına deyirəm ki, qərbə inanmayın. Qərbdən istifadə edin, texnologiyasından balalarınızı oxumağa göndərin. Hələ mən Azərbaycanda görməmişəm ki, dava geçsin ki, biri desin ki, mən oğlumu Bangladeşi dəqiqəyə oxumağa göstərim. Əşkilə, danışsan. Bax, dünya universitet reytingində Taliban Universiteti ikinci yerdədir. Yoxdur belə bir şey. Hamı qərbə, yaşamağa qərbə gedirlər, pulu qərbə yatırırlar. Bilirsiniz, Transilvaniyanın qaraçıları var, Bucescu şəhər var orada. Rumuniyada, indiki Rumuniyada. Orada mənim bir çox yaxın tanışım var. Qaraçıdır. Ramaldır da, Ramal idi. O mənə çox unikal bir şey dedi. Dedi, biz qaraçılar pulu Avropada qazanıb vətənimizə gətiririk. Postsovet ölkələrində isə pulu vətəndə qazanıb xaricə aparırlar. Və ikinci dəfə Azərbaycanı indi aldatmaq istədilər. Bizə dedilər ki, biz, bax siz də onun narrativi təkrarlayırsınız. Ermənistana öldürücü silah vermirik. Tamam, iqtisadi yardım edirik. Adam, sən məni bu qədər, indi deyəcəksin sərt danışma, mən sərt danışırım. Məni axmaq sayırsın, məni dəli sayırsın. Ermənistana iqtisadi yardım edirsiniz, gözümüzün bəbəyindən gəlsin. O da tula payıdır. Məsələn, Paşinyan peşəkar dilənçidir. Bir o qalıb ki, Ursula Denlayinə desin ki, sən o balanın canı. Ursula Denlayinə... Deyib yağın kameraya düşüb, qırağda deyib bəlkə də. 7 balası var, Allah balalarını saxlasın onun. 7 balası var. Konderlayinə 7 balası var. Bəli, 7 balası var. Babı rajayıb tam, kəsəti, Jukov başa düşmür. V Rəsiyi babı, možbət rajayıb, niyətik, no, abo, tam rajayıb. Ursula Denlayinə... Çox savadlı və çox ləyaqətli bir insandır. Bəli, bəli. Azərbaycanın da münasibəti yeri gəlmişkən yaxşıdır Azərbaycanın. Yox, ləyaqətli olduğunu Azərbaycanın münasibətinə görə demirəm. Angela Merkel məktəbini keçib və xristiyan demokrat da çox mühafizəkar bir ailədən çıxıb, çox xoş bir qadındır. O gözəl də siyasətçidir. Onun gülümsəməyinə baxmayın. O fəlsəfə keep smiling, gülümsə. Qərb gülə-gülə adamın anasını ağladır həmişə. Yəni bu belədir. Bizim banklar kimidir. Gülə-gülə sizə kredit veririk, təki bizdən kredit al, sonra kredit qutarmır. Amma bizim banklar qərbdəkindən daha pis ağladılar anamın evə bilirsiniz. Çünki qərbdə bizim banklarda olan faiz yoxdur. Təzə öyrəniblər Kəmran bəy. Siz hələ birdən öyrəniblər. Orada faizlər aşağı düşür gündən-günə qərbdə. Burada bizdən belə yox, sizə elə gəlir. Qərbdə faiz aşağı düşmür. Bax, bank faizləri deyirəm, bank faizləri. Yox, Kəmran bəy. Qazan deyir, dibim ağdı çömsə deyir, gəzib gəlmişəm. Mən bilirəm də o faiz nədir, lazım deyil. Yəni, Azərbaycana dedilər ki, iqtisadi yardım edir. Mən də deyirəm, burnunuzdan gəlsin sizin etdiyiniz iqtisadi yardımlar.
265 tam %38 milyon avro Ermənistanın infrastruktur, ərzaq və energetik təhlükəsizliyinə, Grims-Alben planı deyirlər buna. Mən bu sirri də açıram sizə. Grims-Alben planına uyğun olaraq Ermənistana veriləcək. Dərhal yox, qudurar. 4 ildə. 4 il, 4 il. Hə. 4 ildə. Həm də grant şey, bəli, bəli. Bu Amerikada 60 milyon. Doğrudan araya qoymadı Ermənistanı, əməlli başı araya qoydu. İndi mən sizə görünməyən tərəfləri. Niyə 4 il? 265 milyon Ermənistanın heç bir problemini həll edə bilməz. 265 milyon ona görə verirlər. Onun ətrafında Fransızlar atasyon, İngilizlər attachment, əlavə deyirlər də. Yadınızdadırsa biz uşaq olanda bir This Modern Talking-in vağını alanda, Grand Plastikasına da üstündə bir dən vakum. Brejnevin çıxışın deyirlər üstündə. Abi hə, üstündə nagruska. Bu nagruskadır. Əsas 731 milyon avrodur Ermənistana veriləcək. Tamam, iqtisadi layihələri verilir. Ermənistan nə edəcək? İqtisadi layihələri olan pulu götürəcək, ora ayırmağı, nəzərdə tutduğu pulu ayıracaq silaha. Bu qədər bəsit. Yəni, Qərb Ermənistanı silahlandırır. Aşkar şəkildə silahlandırır. Və Fransanın Ermənistandakı səfiri, görürsünüz, sərf söz işlətmirəm, səfir deyirəm. Olivier de Catigny sanki söz verib ki, mən necə Qarabağlı erməni olduğumu göstərəcəm. Və eyni zamanda Fransa, bax, mən bayaq sizə İrandan söhbət açdım. Fransa İranı öyrədəndir bu cür siyasətə. Fransa sözdə Paşinyanı dəstəkləyir. Nikol da əmgəyi bərkimiyib. Bu, abortdan təsadüfən sağ çıxmış bir məxluqdur. Böyüyüb Nikol olub da. Bu da Fransaya inanır. Elə bilir ki, Fransa bunu tam dəstəkləyir. Yox. Fransa Samuel Şahramanyanı götürdü. Bir səhifə Lifagara'da Samuel Şahramanyan müsahibəsi, Qarabağlı erməni məsələsi filan filan. Və Fransa Paşinyana əslində çox incə bir siqnal verdi ki, həddini aşma, Qarabağlı erməni məsələsi, Samuel Şahramanyan məsələsi, daxildəki kollaborasyonist meyilli məsələlər hamısı mənim nəzarətimdədir. Azərbaycan sərhədində atəşkəsi rəvac verən Fransadır. Atəşkəsi pozmağa rəvac verən deyirsiniz. Atəşkəsə rəvac verən, yox, atəşkəsi pozmaq bu de jure adlanır. Atəşkəs məsələsi işğalçı ilə atəşkəs olmur. Ermənistan işğalçıdır. Biz atəşkəs eləməmişik. Onlar bizdən eləyir. Biz onlara atəş açmırıq. Atəşə cavab veririk. Ona görə atəşkəs məsələsi həm də şərti dövlət sərhədidir. Bunlar elə bilirlər ki, bizim səbrimiz tükənəcək. Və burada gəlirəm məsələnin əsas zurnanın Z hərfi dediyi yerə. Zurna Rus olmasa da. Bu nədən ibarətdir? Qərb Brüsseldə əvvəl Anthony Blinken, yahudilərin bir yaxşı bir sözü var, atalar sözü var ki, o şeyi ki indi edə bilərsən, dərhal et, sonra peşman olarsın. Mən ona görə dedim ki, o yahudidir. Çox savadlı və çox gözəl diplomat. Dərhal Azərbaycan. Bizdə də var, əldən qalan 50 il qalar, o da var. Bizdə ondan da gözəl məntiq. Məntiq aberrasiyası ondan da savadlı bir sözdür. Bizim atalar sözü ümumiyyətlə çox gözəldir, mövzudan yayınmıram mən. Blinken dərhal Bakıya zəng elədi. Dediyim kimi, çünki gördü, İran orada gicdiyir. Elmi sözünə, kolxoz dilindən desəm, düşünülməmiş kognitiv dissonansiv hərəkətlər edir. Qoy desinlər necə dərin mollayım, belə sözlərdə bilirəm. Gördü ki, oradan İsrail-Azərbaycan əlaqələri get-gedə inkişaf edir. Siz elə bilirsiniz, İsrail ilə Azərbaycan əlaqələri Qərbin xoşuna gəlir, ABŞ-ın xoşuna gəlir, Avropa İttifaqının xoşuna gəlir. Yox, niyə xoşuna gəlmir? Söhbət siyasi məsələ deyil, əzizim, yox. Məsələ ondan ibarətdir ki, İsrail bu dəqiqə Aralıq dənizinin çox böyük qaz ehtiyat, kondensant yatağı aşkarlayıb, kəşf edib. Bu yatağın baş operatoru bilirsiniz mi kimdir? Operator bu layihənin rəhbəri kimə həval edilib? Qərb domu bu. Sakar, bizim dövlət neft şirkəti. Və Qərb domu bunu bilir. Leviathan yatağından söhbət açıram mən. Leviathan yatağında Sakar, düşünün, Sakar İsraili qazla, İsrail yoxa bütün yaxın şəhərdir. Deməli, İsrailin Azərbaycanla yaxınlaşması iqtisadi əlaqələri ilə hərbi əlaqələsi. Qərbi narahat eləyir. Tamamilə də Qətərlə, Ət-Tani ilə bizim aramızı vurmağa çalışdılar. Alınmadı. Qətər yaşıl enerji cəlb elədi. Qətər işğaldan azad edilmiş ərazilərdə məktəb tikəcək. Birləşmiş Ərəb Əmirliklərini üstümüzə qaldırmaq istədilər. Fransa və Avropa İttifaqı. Bu da alınmadı. Və ona görə Anthony Blinken dərhal zəng elədi Bakıya ki, narahat olun, hərbi məsələ deyil. Halbuki Paşinyanın o zəngdən xəbəri yoxdur. Paşinyan çimiyib, daranıb, ətirlənib hərbi məsələ imzalamağa gedirdi bu yetimçə, bu zavallı adam. Daha sonra ultra, onun ləqəbi ultradır, Ursula demirlər ultra, çünki Ursus
ayıp da o güzel hanıma dişi ay demek olmaz. Onu ultra değiller çünkü çok fenomenal bir siyasetçidir. Ursula von der Leyen Bakı'ya zengiledi ve bildirdi ki rahat olmuyor. Ermenistan'la hiçbir siyasi meseleni müzakere etme niyetinde değil. Ve bu zaman nezarda tutulmuştu ki kulvar söhbetlerini diyelim size. Ben iştirak edememişim. Sadece Fransız medyatikasında, medyasında olan meselelerdi bu. Ve medya niye? Eric Zemmour Macron'a nifret edilir. Ha, yeri geldi. Zemmour daha pis sözler işler, onu demirem. Zemmour bildirdi ki ora Stoltenberg'e katılmalı. Jens Stoltenberg, NATO'nun başkatibi. Ama Bakı'nın bu sert reaksiyasını gördü bir. İran'ın kognitif disonansını görürsün nezi medeni dilde deyirəm. Gördü ve gördü ki Bakı elden geçse İran meselesi bir xərçəng işine dönecek. Ona göre Stoltenberg katılmadı. Bunu gören bizde köyüne Bakırlıların bir sözü var, toy toğlusu deyirlerdi. Toy toğlusu Joseph Borrell, taytaya taytaya kaça kaça geldi, o ekranda o kadrlar görüntüsü. Geldi tez Paşinyan'la görüştü ve hiç dəxli olmayan bir mesele, Rusya'nın Ermenistan'a mediatif informasiya hücum var, bunun qabağını alacak. Bədbəxt oğlu bədbəxt. Burada neden danışırlar? Geldi durdu orada, sağda. Paşinyan da hatta Ursula'dan soruştu ki bu burada ne inir? Bunu kim çağırıp bıraktı? Kim yerini bilmirdi? Bilmirdi. Sonra onun yerini gösterdiler. Yerini de şaştırmıştı. Ha, bir yer git sözünü dilen çık git de. Yani bu sünnet toyuna gelip edebeyle pul yazılanlar kimi de. Yani buna göre Borrell getdi şimdi lazım. Ve burada Azerbaycan'ın qələbəsidir mi? Yok, qələbə değil. Biz sadece dişimizi gösterdik. Biz gösterdik. O romantik, refleksiya, eyfariya, emosional məsələ getdi. Qərblə biz düşmən tam əksinə, düşmən deyilik. Əlaqələrimizi daha da artıracaq. Texnologiya, bilim, səhiyyə, hansı sahəyə əl atırsınız, qərbdən əxz edəcəyimiz çox şey var. Ən az ailə münasibətlərini qorumaq şərtindən qərbdən bir çox şeyləri götürməliyik. Çünki məsələ burasındadır ki, bizdə ümumiyyətlə düşünürlər ki, qərb deyəndi gözünün qabağına feministlər LGBT gəlir. Yox, əzizim, Gürcistanda da bu saat qanunu qəbul edirlər. O onun üçün deyil, o siyasi qanundur. Çünki Gürcistanda hansı Sandro babanın küçədə LGBT görməsinin şansı sıfıra bərabərdir. Sandro baba heç bilmir o nə deməkdir. Bu sadəcə Bicin İvanişvilinin qərbi çimdikləməsidir, yəni yerini bildirməsidir. Bicin İvanişvili Rusiyanın adamı deyil. Bunu da biləsiniz. Və Azərbaycan çox ciddi bir məsələni ortaya qoydu. Qoydu ki, ya bizimlə hesablaşacaqsınız, ya rədd olub gedəcəksiniz. Sizin yerinizi tutmaq istəyən çox adam var. Pakistan var, Çin var, Hindistanın özü var. Siz elə bilirsiniz o Hindistan, o Narendra Modi, mən ona çıxlamatan başına hazır deyirəm. O bananla adam yarayanlayanlar, fizika qanunları işləmədiyi Bollywood'un olduğu bir ölkə Azərbaycana niyə düşmən kəsilib? Pakistana görə deyil. Tək o deyil. Məsələ Mumbai, Çaharbahar, Poti marşrutunun. Yol, yol, kesən yol. Yeri gəmişən orada İran da maraqlıdır, Ermənistan da maraqlıdır, Fransa da maraqlıdır. Hamısı. Bay Bay Kemal yadınızda da bir xəritə tutmuşdur. Bəli, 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 bəli. Bu da ələ almışdır. Yeri gelmişken bizim sosyal şəbəkələrdə Türkiyədə keçirilən bələdiyyə seçkilərində Cənab Erdoğan'ın rəhbəri etdiyi partiyanın çox səs ala bilməməsinə mazoxistcəsinə sevinən Unter zabitin dul xanımı bir hekayəsi var. Unterofizerskiv dava katora sama seba vusikla. Da, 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 da. Ona sev, ay manyaklar, nəyə sevinirsiniz? Sizin bəyəndiyiniz bu partiyalar, bu müxalifət döyüldü Erdoğan'dan əvvəl Azərbaycana bir vertolyot verməyənlər. Bunlar döyüldü ki, Naxçıvanla sərhəddə bizim neçə soydaşımızı güllələyənlər. Bunlar idilərdi. Bunlar deyildir ABŞ'ın ayaq altısı, İncirlikdən tutmuş Çərkəzköyə qədər ABŞ əskərlərinin məhkəməyə cəlb olunmaması haqqında qanun qəbul edənlər. Bunlar idilər. Nə oldu birdən-birə siz belə demokratiya aşiqləri oldu? Yox, sevinənlərin özünü də bir araşdırsanız görəcəksiniz ki, onlar məlumdur niyə sevinirlər. Amma mən də deyim ki, heç onları qoyaq qırağa elə bu müharibə dövründə. Bax, sonra bu müharibə dövründən sonra Azərbaycanı gücləndirən amillər. Biz hərbi nəqliyyat təyərlərini kimdən alırıq bu dəqiqə? Ən son model hərbi nəqliyyat İtaliyadan, NATO üzvüdür. Bizim Şuşa bəyannaməsi kimdən izləyir? Canımız, qardaşımız, ruhumuz, ürəyimizin bir parçası olan Türkiyə. Amma NATO ölkəsidir, əzizim, NATO ölkəsidir. Və bizim bu dəqiqə geosiyasi ən möhkəm müttəfiqlərimizdən biri kimdir? Britaniya. NATO ölkəsidir, NATO'nun ən güdürətli ölkəsidir. Bizə buyruq-quyruq bulasa da, hərdən nəsə
değilse de donguldansa da Almanya bizim en stabil taraftarlarımızdan birisiydi. NATO ülkesiydi. Bize karşı sanksiya meselesini bizi korkutmak istediler. Biz dedik tamam, hop. Macaristan'ı getirip Türk Devletler Teşkilatı'nı üzvü edeceğim. Cenab-ı Orban'a. Macaristan'dan sonra Slovakya, Slovenya, Serbia. Hele üzülüyorum, müşahedeçi de ama yanımızda oturup da. Yok, müşahedeçi, asosiyatif müşahedeçi değil. Müşahedeçi üzv statüsünden gelir. Evet. Defiz. Membe kim gelir? Yani üzv kim gelir? Ondan başka Serbia'nın en büyük infrastruktur layihaları Azerbaycan şirketlerinin elindedir. Slovakya, Slovenya, Bosna. Bulgaria. Bulgaria ümmetli demir. Bulgaria, Yunanistan, havdi. Biz Garp hele de başa düşebilmir ki. Filistin meselesinde Türkiye, İsrail'e karşı blokad edilir. Ama Azerbaycan İsrail'in en yakın münasibi. Bunlar nece kardeştiler? Sonra Bulgaristan meselesinde. Bulgaristan Türk münasibetleri gergindi. Bunun tarihi köklerini toxunmuram. Real olarak... Bakmayarak ki Xan Asparuhun bir de ki Kubrat Xan'ın neve neticesidirler. Bulgarlar ama gergini ben sizinle razıyım. Gergin demem ki. Yok, Xan Asparuh'dan da evvel Cümla Xan'ındı. Bulgarlar. Ver, ondan da evvel. Bulgarların nesilelerdi. O heç. Serbiya. Kanında anti-Türk, Türkofobiya kanında genetik kodunda olan bir devlet. Azerbaycan'a onlar Serb gazetelerini okuyun, girin. Ancak yaz, Azerbaycan sözü yaz. Mesela Türkiye kardeş medyasında can Azerbaycan yazılır. Biz Türkiye canımız deyirik. Serb gazetelerinde yazılır Brati. Kardeşlerimiz Brati deyirler bize. Bu görünmemiş bir şey. Kosova Metohya çölünde olan hadiseni yada salsak, onlar onu unutmuyorlar. Ve biz Kosova'nı hele de tanımırız. Ne kadar bize tezgiler olur. Yunanistan biraz haddini aşmıştı. Yadınızda da. Biz ne inedik? Milli Meclis'te Şimali Kıbrıs Türk Cumhuriyeti ile dostluk grubu yarattı. Cenab Ersin Tatar da minnettarlık eledi. Bu Yunanistancı son ecel zengiydi. Yani o yerinde otur, karışma büyüklerin işine. Sen afinasan, sen git işinden be. Sen iki şarap içmekti, Türk yemeklerinin arkasında i harfini artırıp neyse özünde şey eləmək. Şarap sənə sonra da boş qabları sındırmaq, o da qəşəyindir. Qıraqdan baxıb, maraqlı verir. Ha, Sirtaki məsələsi zaten o Zorba kinosundan gəlib. O Yunan adəti deyil. Zorba filmindən sonra. Yok, filmdən olan mahnı da Grigoriadis yazdığı, bəstəkarın yazdığı bir rəqs. Hə də, yəni Sirtakin özü də o filmlə bağlıdır, qap sındırmaq da olmaq. Yəni Yunanistan özü anarxa sindikalistlərdir və bir tərəfdə sağçılardır. Və son olaraq mən onu demək istəyirəm ki, bu dəqiqən situasiyanın özündə Azərbaycanın, bu dəqiqən Azərbaycansız situasiyanı həll etmək, hansısa bir çıxış yolu tapmaq mümkündür. Ermənilərin ən böyük səhvi nədir? Bir, onlar nədənsə düşünürlər ki, onlarda belə bir narrativ var ki, Azərbaycan ancaq qərbi ya qara kürüklə, ya neftlə, ya qazla satın alır. Elə deyil. Neft, qaz bu dəqiqə üçüncü yoxu, 13-cü məsələdir bizim üçün. İnanın, neft, qaz, bax, hasılatı 2 illik dalbadal aşağı düşür bizdə. Gəlirlərimiz azalır mı? Yox. Neft qaz hasilatı bilərəkdən azaldılır. Bizim məsələn müstəqil bəzi bloger qardaş bacılarımız buyururlar ki, bəs bu istehsal sənaye geriləyir, daxili məhsul azalır, elə deyil. Bizim əsas bu dəqiqə Avropanın ürək şah damarını bax belə tutmuşuq, sıxmışıq. O orta dəhliz məsələsidir. Middle corridor deyirlər, yəni Trans-Xəzər, beynəlxalq nəqliyyat marşrutu deyirlər. Buna TBNM. Bu başlayır Çin'in Liaoning limanında, kurtarır Avropa İttifakı'nda. Ve bu da Azerbaycan'dan keçir. Ama hangi Zengezur'dan keçmeli, doğru mu? Yok, 2013 yılında imzalanıb, 2017'de təsdiqlənib, 2019'dan daşmalar başlayır ve gelirik Zengezur meselesine. Zengezur'dan keçmelidir mi? Bəli. Zengezur'dan keçmese ne olacak? Bak, indi bu da artık gelirik Zurnanın bütün harfleri dediği yere. Qərbin əsas səhvi. Bizim medyada bunu tekrarlayır ki Ermənistan sülh müqaviləsini imzalamaq istəmir, niyə imzalamaq istəmir? İmzalasın. Ermənistan sülh müqaviləsini imzalamır, dünəndən imzalamasın. Biz bundan sonra ermənilərin oynadığı oyunun daha keyfiyyətini oynayacağıq. Deyəcəyik, bax, görüş keçirdi. Görüşdə, növbəti görüş keçirilməsi barədə qərar qəbul olundu, müzakirələr olundu və s. Sülh müqaviləsi Ermənistana lazımdır. Legitimlik üçün bizə lazım deyil. Çünki Ermənistanın qərbə çıxması bu deyil. O pul birisi də vaxt gələcək. Türkiyənin sərhəd açılanda. Türkiyənin sərhəd nə vaxt açılacaq?
Bunlar 2009-cu ildəki Sürih haqqı hesabını bizdən təkrarlamaq istəyəcəklər. Bunu biləsiniz. Türkiyəni bizdən ayırsınlar, ayrıca aparsınlar, dilə tutsunlar, sərhədə açılsınlar ki, fiziki girə bilsin. Çünki Ermənistanın iki dənə yolu var. Gürcüstan və İran ərazisində. Götürün Fransa Ermənistana tank verdi, top verdi, nə verdi. Bunu bu dəqiqə təyyarələrlə daşıyırlar. Astarı üzündən baha başa gəlir. Hindistandan top alırlar, valla. Mən bilmirəm, insan nə dərəcədə həyatından bezməlidir, öz əskərini sevməlidir. Ona Hindistandan haubiç alasan. Siyan onun videosunu görmüşsünüz de Hindistan əskərlərinin. Bir mermi qoyub onu atmasın, arası bir 15 dəqiqə çəkir. Hə, yəni, yox, keyfiyyətsizdir çünki. Yo, keyfiyyət öz yerində, amma onun o, üsulu var, mərmi qoymaq, sonra ayaqlarını qırağa açırlar əskərlər. 15 dəqiqə ərzində bir dənə mərmini ancaq ora qoyub qaldırıb ata bilirlər onu, o topunu. Bu Bofors, İsveçlər bilirəm ki, nə hala düşürlər onu görəndə. Bofors dünyanın keyfiyyətli hadisələrlə biridir. Yəni, silah satmaq üçün Gürcüstan və İran marşrutu var. Fransa Niger'i elden verenden sonra Fransa gitti Şevket Mirzayev ile görüştü İmanuel Macron. Uran meselesi var. Uran da Azerbaycan arazisinden geçer. Ne? Üç yol var da Rusya, İran, Azerbaycan. Rusya mümkün değil, İran mümkün değil. Kalır Azerbaycan. Başka bir mesele. Trans-Hazar layihəsini de koydum kenara. Uranı da koydum kenara. Her şeyi koydum kenara. Bir kəmər bir yol. One road, one belt layihəsi var. Çin'in. Çin beğen. Serbiyadır, Çin Lüksemburg'dur. Ayrılırlar, neyə niyə gəlin Azərbaycan əleyhinə? Sənin ümumiyyətlə dövlət sayan var, ay Lüksemburg. Mən məsələn, o günlər fransız jurnalistlər məndən soruşurlar, mənim də o rəhmə, Allah qəni qəni rəhmət eləsin, siyah uşaqsılan, deyir, nervidən gic gülmək. Nervidən cənnət deyilsin. Deyirəm, ay Lüksemburg nədaxı? Lüksemburg nədaxı? Lüksemburgda, bilirsiniz, da, Avropada artilleri yasaklanmışdı döyüşlerine. Çünkü topu atı da gelir, qonşu krallığa düşürdü. Mərdəkanın iki məhləsidir de. İki məhləsi birlikte Lüksemburg olur. Özünü hörmət edilen adam heç özünü dövlət edilmez. Məhlədir, yasamal boyda bir yer. Yani bu durum indi bizə nəsə deyil. Bizim Avropanın boğazını çəkmək üçün çox yollarımız var. Çox üsullarımız var. Biz nədənsə düşünürük ki, əhalimiz 10 milyondur, ərazimiz balacadır, çoxlu problemlərimiz var. Olsun, heç problem. Ekim Bey, bir şey soruşmak istəyirəm. Tutaq ki, o Zəngəzur keçidi, ləngidi və Ermənistan, orada Rusiyada dayanıb, da Rusiyada orada çıxmaq istəmir, orada dayanıb. Biz həmən o bir yol, bir dediyiniz həmən o proyekti, olmaz ki, gəlsin və Gürcüstan üzərindən Türkiyədən keçib geçsin. Yəni, o hökmən deyir ki, oradan keçsin. Olmaz. Mümkün deyil o. İngilizlerin bir sözü var, heç vaxt kartofu bir zəmbilə yığmayın. Zaten bizim bir çox layihələrimiz Gürcüstandan keçir. Yumurtanı bir zəmbilə yığmayın. Çünkü kartof sınmayacak, yumurta düşüb sına bilər. Ona göre de məncə... Kartof deyirlər. Onlar o kadar zəngin olmuyorlar. Biz Gürcüstan kardeşimizdir, dostumuzdur. Ama biz bizim için en büyük dostumuz elə özümüz. Deyir, əzizim, əzizdir, özüm ondan da əzizim. Sabah Gürcüstanın valı döndü. Döndü de valı. Niye biz ondan asılı olmalıyıq? Ne için? Niye bütün marşrutlarımız Gürcüstan arasından gitmeli? Yok, alınmasa Zengezur diyorum ki, ləngisə deyirəm. Sizin dediğiniz variant artık çözülüb. Şərqi Zengezur dəhliziyle bağlı anlaşma imzalanıb artık. Şərqi Zengezur ne deyir? İranın aşağısından, Araz çayının qırağından keçir. Beləliklə, Şirin quyruğu məsələsi gedir işinin dalınca. Çünki İranda sağ əlin, sol əlin nə elədiyini bunlar bilmirlər. Özür dilerim, kognitiv disonans var da, onun da simptomları ondan ibarət. Amma Kirin Murat və rəhmət eləsin, uzun qidalaşma filmi vardı onun. Oradakı o məsələdir. Yəni, İranı da bax, biz... Demişik ki, çox o yan bu yan eləmiş, Şərqi Zəngəzur dəhlizi var, Şimal Cənub dəhlizi var, digər Mərəşm yolu var, Rəşd Astara yolu var vs. İran, bak cəbdə, Türklər demişkən. Gürcüstan heç ne eləyə bilmək, çünki Gürcüstan Cənub Qafqazda olan situasiya, heç bir oyuna qatılmaq istəyir. Çünki bilir, qatılsa qapazlanacaq. Böyük güclər onu qapazlayacaqlar. Və Gürcüstanın nə ordusu var, nə iqtisadiyyatı var. Gürcüstan demokratik ölkə ola bilər, 6 ay gedib Avropada çiyələk yığa bilərlər Polşada azadda. Adını böyle gəzməyə getdi. Çiyələk yığmağa, batraqlıq eləməyə getdi siz. Gəzməyə getmədiniz. Ucuz maşın ola bilər. Bunlar baxa düşünürlər ki, bir ölkədəki avtomobil ucuz qiymətə, rüsumsuz ölkəyə daxil edilir. O ölkənin iqtisadiyyatı çöktürülür, rəqabətsizlik yaradılır. Bunu Avropa indi başa düşdü ki, Ukrayna taxılı rüsumsuz girirdi. İndi görürsün, fermerlər yolu kəsirlər, ümumiyyətlə Ukrayna sərhədini bağlamaq istəyirlər. Onlar Ukraynanın düşməni deyilir, onlar haqsız rəqabətin düşmənidir. Mənim üçün Gürcüstan da əzizdir,
Türkiye'de azizdi, İsrail'de azizdi ama benim için Azerbaycan hamıdan azizdi. Biz özümüzü düşünmeliyiz. Çünkü zaman, biz eğer neyse güvensek, neyse düşünsek, neyse yalnız dikkatli saklamazsa bizim aleyhimize işleyecek. Çok asandı ki çıkasan efire, başlayasan ki Rusya böyle geldi, Türkiye eşi böyle geldi, o böyle geldi, bu böyle geldi, tehdir eliyesen, keçesen. Bu çarxana söhbətlerdir, bu siyaset değil. Siyaset halkın bugününü yok, sabahını yok, bir il yok, 10 il, 15 il, 20 ili evveli görmek, düşünmek ve buna müvafiq adımlar atmaktır. Azerbaycan buna çalışır. Bizim de vaktiyle uşaq pulu verilir. İqtisadi çətinliklerimiz var, taksi problemimiz var, yollarımız tıxaçdı, budu, budu, taksi budu. Taksi problemi axırıncı qərarla sadece yarandı ya, taksi problemi yok idi. O problem, qərarın özü problem yaradır da, bu mesele ondan. Azizim, dünyanın hansı yerinde memurlar yaxşı karar verirler? Memur şu pis karar vermek. Ama o təsəlli değil, orada memur pis ise bir güzel pis olmalı, biz elə ondan da üzülürüz. Yok, təsəlli değil. Ben demirəm de, ben mesele başka şey getirip, Emir Kusturica'nın Ağ Pişi, Qara Pişi filmi vardı. Ben çok sevdiğim rejissor. Orada bir yer var ki, adam iki elinde çantayla gelir, qan tər içinde, havada isti. Qonşusu bunu gördü, niye kefin yoktu? Biz bak hemen bizi təqdir hemen o qonşudur. İki elimizdə çanta, qan, tər apar, problemler, uşaq pulu, taksi, o, bu, bu. O vaxtları Çin'in klasik əsərlərindən biri var, üç çarlıq, Trey Charles dedi dostlarda. Orada bir yer var ki, gəlir Uşi'dan soruşurlar imperator ki, xalq etiraz edib, deyir, gedin o xalqın bir çox şeylərini əlindən alın, yavaş yavaş özünə verin, ondan bəxtəvər olmayacaq. Ermənistan da acından o kadar ölür ki 65 milyonu uşaq kimi sevilir. Gürcistan iqtisadiyyatı o kadar çöküb ki, bak Batumiye yəqin ki olubsuz. Olmuşam. Batumiye'de söz sahibi kimdir? Azerbaycan ve Türk iş adamı. Türkiye'de daha çok benim. Ve hatta məscid de dikirler, azam verirler Batumiye. Yatsalar her yere var. Türkçe danışırlar. İstər, Ermeniler de Türkçe danışır orada. Geçsiz reception'da, kafede, restoranda. Yani, herkes Türkçe danışır. Yani, bax, Zengezur dəhlizini tələsməyin. Biz Zengezura topla, tüfəklə, Qazanın dörd kəndini oldu. Bizim bir şey, Qazanın dörd kəndini götürək aldıq. Üstündə də 44 kəndi də aldıq. Elə belə də getmişkən boş qayıtmayaqdan aldıq. Zaten bizim torpaqlarımızdır. Aldıq, yox qayıt, azad etdik. 48 kəndlə qayıtdıq. Sizi əmin edirəm. Həmən gün deyəcək də, bəs Dərbənd məsələsində bak ki, niyə məşğul olunur o? Bunu bilin. Təbriz məsələsi, onu da azad etdik. Təbriz də bizdə, Dərbənd də bizdə, Borçalı da bizdə. Hətta nə bilim, Çin adası var bu Jiloy adasından oyanda. Onu da götürdük türkmənlərdən, Sərdar yatağında götürdük. Deyəsiz, ay yox, biz Uyğurların məsələsində niyə sakit qalmışıq? Niyə bu? Bilirsiniz, bu çox gözəl bir şeydir. Bax, vaxtilə bizim klublarımız Spartaka uduzanda 2-0 şatlanırdı. Spartak Torpedoya Kutaisi uduzdu 2-0. Balaca bir şeydi öyle. Neftçinin gürcan vaxtlarını demirəm. Ama indi Qarabağ gedir Bayernə. Neftçinin gözəl vaxtları olub da, olub mu ümumiyyətli? Yanımıza gəlir. Olub, yox. Uşaq olmuş. Klubumuz, bizim canımız, ciğerimiz Qarabağ gedir. Bayernlə oynayır. Bir top hesabından uduzur. Əlimizi dizimizdə öyle. Bax, Qarabağ uduzdu. Əzizim, Qarabağın bütün dəyəri Bayerdəki bir futbolçunun dəyəri qədərdir. Azerbaycan'ın gücü, biz Çin değilik, biz İmperiya değilik, Rusya değilik, Britanya değilik. Biz işimizi yavaş yavaş görmeliyiz, biraz səbirli olaq. Bir-birimizə düşmən kəsilməyək, bir-birimizi təhqir eləməyək, bir-birimizi aşağılamayaq. Biz azıq, əllap olaq 50 milyon. 50 milyon nədir? Çində özünü hörmət eləyən bir rayon mərkəzidir. Yani bunu şirtməyə dəyməz axı. Məsələn, Hangzhou şəhərində, bilmirəm bilirsiniz ya yox, bir yaşayış binası var. 30 min insan yaşayır o binada. Bir binada. Yani demək olar ki, bir bina Lüksemburg'un özü deyilə. Bəli, bir-birimizin qədrini bilək. Problemlər var, bak deyirəm. Məmur öz başına var. İnsan haqları məsələsi, konstitusional hüquqların təminatı, institusional hüquqların təminatı. Uşaq pulu, tər işi, sadalamaqla bitməz bu problemler. Bunların hamısının böyle səbirli olup biz sadece deyənmalı, yoxsa bu işler axırı düzəlməlidir, işçilerin işi hansısa bir... Səbirli olmaqla əgər problem həll olunsaydı, Eskimoslarla Aleutlar bu saat Mars'a ekspedisiya bırakmıyor. Onlardan səbirli mən ikinci xalq tanımıram, Eskimoslar. Çünkü həmişə bunların taleyini kimsə həll edib. Səbirli olmamalıyım, ama seçməliyikdir. Bax, sizin avtomobiliniz var da, mende yoxdur.
Ben bilirim. Siz özünüzü alırsınız. Özünüz deyiniz ki, məndəki ucuzdur. Siz deyiniz, ən bağlısını alabilirim, özünüzü alırsınız. Zamanla yaxın olmaq üçün. Empirikaya varmayaq da, empirikaya varmayaq. Sizin avtomobilinizdə bir texniki problem olan, çalışırsınız ki, əsas texniki problemi həll edəsiniz, yolda qalmayasınız. Şüşə silən işləmir, oturacaqla rahatdır, pəncərə, o çatın bir dənə sonra. Bilirsiniz, inqilabçılar arasında, vaxtınızı çox aldım, inqilabçılar arasında iki əsas fərq var. Bir əsas inqilab, xalqı qırğına çağıran, bu dəqiq sosial şəbəkələrdə aktiv olan, məsələ, inqilabçılar deyil, varlar olmasın. Mən isə sosial demokrat və biraz sosialist inqilabçıyam. Mən deyirəm, yoxsullar olmasın. Bizim fərqimiz budur. Bax, indi görün ki, məsələ Şenjün, Brabisbier, Trotski, Graf, Çata, Beloçi, Qırmızı terror, Ağ terror və s. və s. Yox, Azərbaycanın qarşısında duran problemlər kompleks həll olunmalıdır. Yəni, bir rayona icra hakimiyyəti başçısı qoyulanda, o icra hakimiyyətini özünü Navxodanosor saymamalıdır. Ya da özünü Frank Al Capone saymamalıdır. Özünü, hansı İtalyan Draghettasının, mafiyasının başçısı saymamalıdır. O İtalyan kostümü geyinirsə, o İtalyan deyil. Biraz mədəniyyəti olmalıdır, xalqla danışmağı bacarmalıdır, bilməlidir nədir, nədir. Milli Məclisdə olan deputatlarımız hamısı yox. Əfsuslar olsun ki, biraz var da. Nəsə deməzdən əvvəl biraz fikirləşməlidir ki, mən nə deyirəm, kimə deyirəm, nə üçün deyirəm. Yəni, bunu mən demək istəyirəm. Bu, biraz tostu oxşadı, amma tost... Yox, amma sonda yaxşıdır tost demək. Bizim proqramımızın təbii ki, vaxtından biraz artıq oldu, amma yəni, mən sizə deyim ki, əslində, ilkin qardaşımıza qulaq asmaq tamaşaçılarımızın da indi bir like işarəsini yəqin ki, bilmirəm nə qədər orada indi like işarəsi var, amma like işarəsinin tıklasındakı daha çox insan bizi eşitsin. Və Elçin bəylə münasibətimizə olan indi bu dəqiqə proqramın sonundakı konsensus çox önəmlidir. Çünki Elçin bəy proqramın əvvəlindən sonuna kimi bir leitmotiv kimi saxladı ki, o solçudur. Açığı deyək ki, bəli, siz özünüz deyək, yəni sol... Solçuyam, mənə solçusun. Kamran Zəlli sağçıdır, düzdür, ultra sağçı filan deyirəm, mərkəz sağçıyam mən. Və biz bunları deməklə əslində, və belə də ümumi fikirlərdə də üst-üstə düşüb konsensusa gəlməyimizin tamaşaçı üçün nə üçün xeyri var? Çünki tamaşaçılarımız doğrudan da o spektrları öyrənməyə başlaşırlar. Yəni Azərbaycanda solçular, sağçılar, mərkəzçilər, qoy olsun ultra sağçılar, qoy olsun ultra solçular, eybi yoxdur. Amma ideoloji, İdeya tərəfində birləşən zümrələr olacaqsa, məncə bizim inkişafımız olacaq. Mən sonda sadəcə bunu bir sual kimi sizə verirəm. Mən doğru mu düşünürəm? Yoxsa insanlar ideolojidən kənar olanda daha böyük sizcə inkişaf olur? Mənim üçün Azərbaycan məsələsində nə sol var, nə sağ var. Lazım gəlsə, Qvineya-Bisau-da və Papua Yeni Qvineya-da olan qəbilə ilə də anlaşmaya gedərəm. Lazım gələrsə, İrəvanın özümlə anlaşmaya gedərəm. Müttəfiq olaram. Bilsəm ki, bu Azərbaycanın xeyrinədir. Azərbaycanın xeyrinə olan mənim üçün yaxşıdır. Azərbaycanın ziyanlı olan mənim üçün pisdir. Bu qədər bəsidir. Azərbaycan sevgisinin əziz dostlar, hörmətli jurnalistimiz Elçin Bəyaloğlu. Elçin bəy, təşəkkür edirəm bir daha vaxt ayırıb proqramımıza qoşulduğunuza görə. Məncə olduqca həm dəyərli, həm də xeyirli söhbətimiz oldu. Əziz tamaşaçılar, qardaşlar, bacılar, baxın, Azərbaycan sevgisi və Azərbaycanın gələcəyinin hansı yöndə inkişaf etməsinin düşüncəsi hər bir Azərbaycan vətəndaşının əslində işi olmalıdır. Olmalıdır. Bu sadəcə arzudur. Amma indiyə qədər biz işğal altında olmuşuq. Yəni, son 30 ildə bir dövlətimiz müstəqilliyimiz, amma 200 il işğal altında olanda beynimiz o imperiya tərəfindən qazılıb və beynimizə belə bir lazımsız format yerləşdirilib ki, biz özümüz də bilmirik kimik. Neyimə lazım? Bizlik deyil. Əşi siyasət, əşi tarix, əşi qonşular, 5 manat olsun, başı-başağı sal, əşi 5 günlük dünyadır, əşi yemək içməyimiz olsun. Bu düşüncə ilə yaşayan toplumun sonu çox ac olur. Olduqca ac olur. Və bunu tarix bizə sübut edir. Və tarixi az çox bilən insanlar kimi, gördünüz tarixdən, çox nümunələr gətirir deyil ki, hətta mən sadəcə imkan vermək istəmirdim, çünki bilirsiniz proqramın öz formatı var, amma bir vaxt yaxın ki, vaxtımız çox olanda Elçin bəylə birlikdə o tarixi ekskursları daha geniş eləyəcəyik ki, tamaşaçılarımız bilsinlər ki, vətənin gələcəyi ancaq o ölkədə yaşayan insanların o vətən haqqında düşüncələri və vətən uğrunda, onun gələcəyi uğrunda çarpışmasından keçir, əziz dostlar.
Bütün bu düşüncələrə yaxın olmaq üçün kanalımıza abunə olun. Like işarəsini tıklayın. Komentlərdə fikirlərinizi yazın. Və o fikir çalışın ki, altı sözdən artıq olsun. Çünki algoritm belədir YouTube-da. Qoy daha çox insanımız düşünsün. Azərbaycanın gələcəyinə işıqlı yolla getməyimizə yardımcı olsunlar. Təşəkkürlər. Tanrı sizi qorusun.